KKB, yəni Dövlət Təhlükəsizlik Komitəsinin arxivlərinin açılması müstəqillikdən sonra daim Azərbaycanda maraqlı müzakirə mövzularından olub. Bəziləri hesab edir ki, Azərbaycandakı qarışıq siyasi vəziyyət bu arxivlər açılsa sahmana düşər. Qeyd edək ki, bir çox dövlətlər sovetlərin dağılmasından sonra bu işi görüb. KKB arxivlərinin açılması ilə bağlı AXC hakimiyyəti zamanında müəyyən təşəbbüslər edilib. Məsələn, hakimiyyətdə olan AXC-nin icraiyyə komitəsi KKB arxivlərinin açılması ilə bağlı qərar qəbul edib. Lakin müxtəlif səbəblərdən ən başlıcası milli hakimiyyətin qiyam yolu ilə devrilməsi bu işin alınmasına mane olub. KKB arxivlərinin açılmasına həmin zaman hakimiyyətdə olan qüvvənin təmsilçilərindən o zamanki Azadlıq qəzeti münasibət öyrənib. Çoxlarının marağına səbəb olacaq həmin faktları heç bir şərh vermədən diqqətinizə çatdıraq. Pənah Hüseynov, dövlət katibi. Arxivlərin hamısını birdən-birə açmaq olmaz. Bu məsələdə bəzi xarici dövlətlərin təcrübəsi öyrənilməlidir. Tələsikliyə yol vermək ziyandır. Ən başlıcası arxivlərin açılmasının dövlətçiliyə nə qədər xeyir və ziyan olması araşdırılmalıdır. İsa Qəmbərov, Milli Məclisin sədri. Bu məsələ parlamentə gəlib çıxsa, fikirlərimizi bildirərik. Arif Hacıyev, dövlət müşaviri. Hər şeyin açılması, xüsusilə agentura sisteminin aşkarlanması cəmiyyətdə stabilliyin pozulmasına, hətta vətəndaş qarşıdurmasına gətirib çıxara bilər. Ancaq arxivlərin bir qismi şübhəsiz açılmalıdır. Yəqin Milli Məclisdə bu məsələyə baxmağın vaxtı yetişəcək. İxtiyar Şirinov, dövlət müşaviri. Arxivlərin açılmasından əvvəl parlament bir sıra qanunlar paketi hazırlayıb qəbul etməlidir. Öncə dövlət sirri haqqında, arxivlər haqqında qanunlar qəbul edilməlidir. Sülhəddin Əkbərov, Milli Təhlükəsizlik Nazirinin müavini. Bu məsələni prezident parlament həll etməlidir. Hələlik faydalı işləmək üçün operativ məlumatlar bizə bəs edir. İman Abdullayev, MTN-in mətbuat və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi. Müharibə aparan respublikada DTX arxivlərini açmaq nə dərəcədə vacibdir? Hələlik biz bu arxivlərin açılmasından öz məqsədləri üçün istifadə etmək və ləyaqətli oğlanları ləkələtmək istəyənlərdən soğurtalanmamışıq. Ona görə də mən hələlik bunun əleyhinəyəm. Əli Kərimov, Prezident aparatının şöbə müdürü. Arxivlər mütləq açılmalıdır. Heç olmasa bu son illərdə xalqa qarşı törədənən cinayətlərin mexanizmi və əsl səbəbləri bilinməlidir. Görünür səlahiyyəti çatan adamlar arxivlərin açılmasının hələ tez olduğunu hesab edirlər. Bəlkə də onların arqumentləri daha əsaslıdır. Tofiq Seyidov, AXC İcra Komitəsinin sədri. 1920-ci ildən bugünə qədər bütün arxivlər sözsüz açılmalıdır. Ancaq arxiv sənədləri geniş ictimaiyyətə çatdırılmamalı, yalnız əlaqədar instansiyaların sərəncamına verilməlidir. Bu məsələdə bizim mövqeyimiz qəti və dəyişməzdir. Sonda bir daha xatırladaq ki, verdiyimiz statlar Azadlıq qəzetinin 3 sentyabr 1992-ci il tarixli nömrəsindən götürülüb.